Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Teleməkanın ən uzun ömür layihələrindən olan iş həmişə var efirdədir. Biz yenə gəlmişik sizə iş həmişə var deməyə. Düşündük ki, Gəncəyə gəlmişik, bizim yeni formatımızı da göstərək. Gəncə, Kəpəz rayon məşğulluq mərkəzindəyik. Bəli, yenə gəlmişik məşğulluq mərkəzinə. Burada iş həmişə var sizə təqdim eləyəcəyik. Keçək içəri, görək vakant yerlər nə var, ümumiyyədə bu binada nələr baş verir, bunu birazdan biləcəyik. Bakan yerlər, görək nə iş var burada. Dost iş mərkəzinə işçi axtarırlar, daha sonra səhiyyə idarəsinə, Birləşmiş Uşaq Xəstəxanası, poliklinika, sonra daha çox xəstəxanaya tibbi işçi axtarırlar, yəni Gəncədə. Daha sonra Gəncə Qaz İstismar İdarəsi, sonra Sokar, Abad İstehsal Ticaret Mərkəzi. Yəni, vakant yerlər bu qədərdir. İndi gedirik hər məşğulluqda getdiyimiz kimi vətəndaşların qəbul bölməsinə. Bugün işə düzəlmə göstərməyəcəyik. Çünki vakansiyalar daha çox xüsusi istedad və bacarıq tələb eləyən işlər üzrədir. Tutaq ki, səhiyyə işçisi, qaz idarəsindən xüsusi tələb olunan çilingərdir və digər işçilərdir, qaynaqçıdır. Ona uyğun biz adam tapmadıq məşğulluğa müraciət edən insan. Ona görə də bugün Kəpəz Məşğulluq Mərkəzində göstərəcəyik nəyi, özünə məşğulluğu. Qalxaq yuxarı. Gördüyünüz kimi, iş üçün nəzərdə tutulan müraciət kürçülərinin hamısı doludur. Bir neçə ay öncə biz məşğulluq mərkəzlərindən reportajlar etməyə başladıq. Qısa zaman kəsiyidir, amma insanların mərkəzlərə axın fərqini hiss edə bilirik. Ötən aya nisbətən artıq bu ünvanlara müraciət edənlərin sayı artıb. Burada az da olsa bizim də payımızın olması məni sevindirir. Bugün çoxlarını maraqlandıran özünə məşğulluq proqramından danışacağım. Siz heç təsəvvür edə bilməzsiniz ki, bu aktiv proqramdan faydalanmaqla şəxsi bacarığınızı necə böyük biznesə çevirə bilərsiniz. Ola bilsin aranızda elələri oldu ki, əşi söhbətdir də eləyirlər deyib, əlini yelləyib getdi. Bax, onlar üçün, elə sizin özünüz üçün də mən durub bura gəldim. Salam. Və bura vətəndaşların qəbul şöbəsidir. Salam, əleyküm. Salam. Adınız? Arzu Bayramov. Biz vətəndaşı, yaşlı vətəndaş yaxınlaşıb bizə. Biz o vətəndaşa özünün məşğulluq proqramına qoşulmağa təklif eləyirik. Budur da, bu arıçılıq, heyvandarlıq. Bəli, bəli, heyvandarlıq. Eyni zamanda xidmət sahəsimizdə, xidmət istehsal sahələrimizdə var. Xidmət istehsal sahələrimizdə vətəndaş özünün məşğulluq proqramına, özünün məşğulluq proqramında vətəndaş biz verdiyimiz avadanlıqla yararlanır, öz biznesini, öz fəaliyyətini genişləndirir. Sizin adınız? Akif Hacıyev. Akif? Hacıyev. Hacıyev. Nə iş bacarırsınız? Yəni, nə üçün, nə iş görəcəksiniz? Yəni, aktivi aldınız? Yaxınlaşdım, Arzu müəllim təlimatlandırdı məni. Deməli, mən, belə deyək, xidmət istehsalat təklif elədilər. Moyka avadanlığı. Yəni, avtoyuma. Avtoyuma, bəli. Məlumatlandırdılar, indi gözləyirəm, dedilər şəxsiyyət vəsiqəsini götürüb məsləhətçilərə müraciət edəcəm. Gözləyirəm, bir nəfər vətəndaş yola salınsın, ondan sonra mən
keçəcəksiniz. Tutaq ki, bu işi bacardığını nə biləcəksiniz bu qardaşın? Biz bu 3 aydan bir monitoring eləyirik, baxırıq. Ondan əvvəl yerini arenda varsa arenda götürür vətəndaş. Arendanın pulunu siz verirsiniz? Arendanın pulunu biz vermirik, vətəndaşın özü eləyir bunu. Amma avadanlığı? Avadanlığı bəli biz veririk. Lazım olan avadanlığı biz veririk, təmin eləyirik avadanlıqla və 3 aydan bir də monitoringini keçiririk ki, bu vətəndaş bu avadanlığı istifadə eləyir, yoxsa etmir. Oldu, təşəkkürlər. Və keçək bura. Salam əleyküm. Salam. Salam əleyküm. Necəsiz? Sağ olun. Nə iş qurursunuz? Avtomobil şinlərinin təmiri ilə bağlı özünə məşğulluğa müraciət edirəm. Bacarırsınız o işi? Bəli, bəli. Ustayam, avadanlıqlarım çatışmır. Çatışmır. Nə avadanlığı? Balans yoxsa razval? Balans, razval, avtoqaldırıcı. Maşallah. Bunların hamısını aldırmaq istəyirsiniz. Bəli, bəli. Burada bəli, qeyd olunub. Bəli. Bu vətəndaş bizdə işsiz kimi qeydiyyatdadır. Özünə məşğul proqramına yararlanmaq istəyir. Ustadır. Onun ilkin diaqnostik söhbət aparıldı. Onun indi gedib maddi məşəhət vəziyyətinə baxış keçirəcəyik. Həqiqətən ustadır yoxsa? Həqiqətən az təminatda olması müəyyənləşdikdən sonra və həmsinin usta kimi fəaliyyətinin haradakı... Az təminatda olmasa eləmirsiniz də? Yəni... Xeyr, sırf az təminatda alələr üstünlük verildiyi üçün bu öz ailə biznesləri qurmaqdan ötürü bu proqram layihə, yəni dövlətin məqsədi odur ki, şəxs öz kiçik sahibkarlıq subyektdən ulaşa bilsin də belə türlər demiş. Yəni, ələ baxımlıqdan qurtulsun, özü biznesini qursun, həmçinin də yeni iş yerləri açılması üçün mümkün. Tutaq ki, bu işi qursun və kimsə yanında işə götürsün. İşə götürsün, bəli. O da bir böyük əlavə dəstəkdir də bu işsizliyin qarşısını alınmasın. Bəli, bəli. Yorulmayasınız, siz qeydiyyatı aparın və burada görək nə ilə bağlı müraciət olunub. Salam. Salam. Siz nə iş görmək istəyirsiniz? Mebel işi. Mebel işi, bəli. Ustasınız? Bəli. Nə avadanlığı tələb edirsiniz? Yatar, ustalıq. Dəzgah? Kəsmək üçün, doğramaq üçün. Harada işləmirsiniz? Usta yanında işləmirsiniz. Usta yanında işləmirsiniz. Salam əleyküm. Salam qardaş. Eşqin bəy, siz də məsləhətçisiniz. Eşqin bəy, Eşqin bəy, bir söz deyim. İndi bu qardaşın yaşı azdır. İndi sizə inandırıcı gəldimi bu işi bacarmağı yoxsa yox? Bunu necə yoxlayacaqsınız? Bunu yoxlamaq üçün ilk növbədə biz bayaq iş yoldaşımız da qeyd elədi. Biz evlərə baxış keçirdirik. Daha sonra ailə vəziyyətinə baxırıq. Əgər ailədə heç bir şəxs işləmirsə, atası, anası və yaxud da hər hansısa bir bacı qardaşı dövlət tərəfindən bunun evinə hər hansı bir gəlir daxil olmursa, biz bunu monitoring nəticəsində yoxlayırıq və burada sistemdə də daxil olunur da görsənir ki, həqiqətən bu vətəndaşın heç bir gəlir yeri yoxdur. Yox, gəlir yeri yoxdur. Bu mebel işini bacardığını nə biləcəksiniz bə? Mebel işini bacardığını belə deyim də, biz bunu avadanlıq veriləndən sonrakı mərhələlərdə biz yəqin ki, özü də bilir, bunun da bir məsuliyyəti var. Dövlət bunu verirsə və bunu tələb eləyir ki, bu biznesdən istifadə eləsin, biznesini qursun. Bu vermək o demək deyil ki, elə bunu ya aparıb nəsə ya düzgün istifadə. Düzgün istifadə qaydası üçün müəyyən yoxlanışlar gedir. Ona görə də vətəndaş özü müraciət edir və bacardığını deyir. Biz də bunu verəndən sonra monitoring nəticəsində gedib yoxlayırıq ki, həqiqətən işlədirmi? Anladım, təşəkkürlər. Tək hamının işi alınsın, hamı iş həmişə var desin və bura yaxınlaşaq, görək burada nə proses keçir. Salam əleyküm. Salam. Siz hansı işi bacarsınız? Dərzi üzrə. Dərzi üzrə. İşləyirsiniz hazırda? Yox. İşləmirsiniz. İşləmirsiniz də hardasa? Yox, evdə. Evdə. Belə, tikiş maşını. Tikiş maşınları istəyirəm. İstəyirsiniz. Siz nə deyirsiniz? Əsədov Sirəz, salam Əsədov Sirəz, aparıcı məsləhətçi. Xanım daha əvvəl müraciət eləmişdi iş üçün. Sadəcə bizim xanıma təşrif elədiyimiz işlər xanımı qane etmədi. Yəni kim hardasa işləmək? Bəli, hardasa işləmək üçün, əmək bazarına daxil olmaq üçün. Xanım indi müraciət eləyib, köhnə biznes sahəsini yenidən canlandırmaq istəyir. Dərzilik sahəsi üzrə müraciət etdi və xanımın hal-hazırda işçi statusu var, baxırıq burada. Xanım bu proqrama qoşulmaq hüququ var. Biz xanımın məişət şəraitini yoxladıqdan sonra artıq bu proqrama cəlb edə bilərik. Təşəkkürlər. Belə hörmətli tamaşaçılar, bu otaqda hamı özünə məşğulluqla bağlı müraciət edib və Kəmalə xanım xoş gördük. Buyurun. Necəsiz? Sağ olun, təşəkkür. İş var. Siz də xoş gəlmisiniz, iş həmişə var. Gəncədə iş burada var, yəni bəli, buradan bəli, başlayır bəli. Hər şey. Gəncədə iş hər şey buradan başlayır. Mən aktiv məşğulluq sektorunun baş məsləhətçisiyəm.
Mərkəzimizdə 3000-dən yuxarı iş axtaran vətəndaş var. Onlar müraciət edib, iş axtaran kimi elektron qaydada məşğulluq alt sistemində qeydiyyat alınırlar. Bugün də burada gördüyünüz kimi vətəndaşlar özünü məşğulluqla bağlı müraciət ediblər. Özünü məşğulluqla müraciət edən vətəndaşlara ilk növbədə mərkəzin məsləhətçiləri tərəfindən müvafiq tövsiyələr verilir. Qeydiyyatdan keçirlər. Qeydiyyatdan keçəndən sonra işçi statusu alırlar. İşçi statusu aldıqdan sonra artıq müraciət edib özlərinin hansı sahəni seçməsi barəsində. Elə vətəndaşlar var ki, artıq özlərinin müəyyən biznesi var. O biznesi deyəsində, bəli, dəstək istəyirlər. Elə vətəndaşlar da var ki, onlar özlərinə iş qurmaq istəyirlər və bizim məsləhətçilər tərəfindən onlara müəyyən məsləhətlər verilir ki, hansı sahəni seçsələr, orada uğur qazana bilərlər. 2019-cu il ərzində 138 nəfər cəlb olunubdur. Onlardan 125-i uğur qazanıbdır. Qazanmayanlar da olur da, yəni hamı... Uğur qazanmayanlar, bəli, təlimlərə cəlb olunurlar, təlimi bitirəndən sonra onlar imtihan verirlər. İmtihandan uğurla keçən vətəndaşlara aktivlər təmin olunur. Aktivlə təmin olunmuş vətəndaşlarda biz yönləndirə bilərik. Yəni, buradan çıxıb siz baxa bilərsiniz, gözəllik salonu işlədən xanımımız var, avtoçilingər var, hansını ki gedib yerində baxış keçirə bilərsiniz, verilən aktivlər yerindədir və işlərində uğur qazanır. Gedək o zaman, iş həmişə var. Davam edir, diqqətiniz bizdə olsun. Sağ olun Kamal xanım, sizin də işiniz həmişə olsun. Çox sağ olun. Dövlətin özünə məşğulluq proqramından yararlanıb, özünə iş quran qəhrəmanım indi sizə hər şeyi özü danışar. Vətəndaş özünü doğrultmalı, bacarığı və iş imkanları ilə pulunu qazanmalıdır. Yəni, nə özünün, nə də dövlətin ona uzatdığı əli boşa çıxarmamalı. Avto təmir məntəqəsinə gəlmişik. Bu təmirxananın aktivlərini məşğulluq mərkəzi verib. Və usta salam. Əleyküm əssalam. İş var? Şükür. Həmişə var. Sağ olun, həmişə. Necəsiz? Sağ olun, çox sağ olun. Əlinizi aşağı eləyin, görsün üzünüzü tamaşaçılar. Siz çilingərsiz. Bəli. Sizin üçün bu avadanlıqların hansını alıb məşğulluq mərkəzi? Bunlar hamısının onlar var. Tutaq ki, o nə avadanlığıdır? Presdir. Onu razvalini, pasivini çıxartmaq üçün. Sonra bunu podyom liftlərdən qaldırıcı. Hə, bunu alıblar. Daha sonra? Navar açardı, kompresdirdi. Yəni, müraciət eləmişsiniz ki, mənə bunlar lazımdır işləməksə. Əvvəl bunlar yox idi. Belə aşağıdan işləyirdiniz də, yamada işləyirdiniz. Bu, biraz çətin idi. Necədir? Şükür, yaxşı. Dolanma olur? Əla, şükür. Yanınızda adam işləyir, yoxsa tək işləyirsiniz? Tək işləyirsiniz. Ha, neçə ildir bu işləsiniz? 92-ci ildən. 92-ci ildən. Və 92 neçənci ildə sizə verildi bu aktivlər? Harada 2 ildir. 2 ildir verilib və artıq 2 ildən sonra artıq sizin ixtiyarınıza keçir də bu aktivlər. 2 il ərzində sizi yoxlayırdılar ki, yəni bu istifadə edirsiniz. Yoxlanır, bəli. Hər şey öz yerindədir, verdikləri kimi durur, sağ olsunlar, istifadə edirik. Hə, yorulmayasınız, işiniz həmişə olsun. İndi nəyi çıxardırsınız, nəyi dəyişirsiniz? O, bunun qabağı yığılır, aslında onu söylemişim. Qabağıqdan maşını dəyişirsiniz, nə açırsınız? Amastasiyonu çıxartmaq lazımdır. Kömək eləyəm sizə? Yox, sağ ol. Eləyim qalabaq. Hər həmin özü işi vardır. Yox, gəl, əlcəmi götürüb gəlirəm. Bəl, biraz kömək eləyəm sizə. İnşallah. Dən qoyuram buram bunu. Nəyi dəyişirik? Amastasiyonu çıxardaq. Kök çıxardaq da. Maşın çalışadır. Balaca kimdir? Balaca köməkçidir, balaca. Gəlsin, öyrən, bu yaşdan öyrənməsində. Neçə yaşın var? 6 bazardır. Dəst yox deyilən gəl kömək edir. Dayısına. Bacoğludur. Siz də uşaqlıqdan öyrənmişsiniz də bu işi. Nəyə açırıq indi? Qabaq amortizatorları çıxardaq. Oradan amortizatoru yox qoyaq yerinə. Getdik. 1, 2, 3. İş həmişə var. Gəncədə sizin üçün işləyəcəm harada? Azər Alüminiumda. Sən demə alüminium, baxın, gil torpaqdan alınırmış. Baxın, bu torpaqdan alınır. Nə qədər istiliyi var orada? 959-60. Ha, ehtiyacın düşən üstünə onu. Qəpik qəpiyə yapışır burada. 20 qəpik 20 qəpiyə yapışdı. Kameramız sıradan çıxdı. İndi birazdan özümüz də sıradan çıxa bilərik, ona görə uzaqlaşaq. Ehtiyatlı olmaq lazımdır. Bildirirlər ki, ağzı soyuqdur, patlayış ola bilər. Bir yerdə alüminiumu əlavə edirik. Ay Allah, istiyaya bax. Ay, yavaş-yavaş da gedir özü. Bayaq gördüyünüz
gil torpaqdan lis alüminium alındı. Bunu Gəncə alüminium zavodda elədi. Bu maskalardan yoxunda artıq 10 dənə verəsən. Adın nədir? Orxan. Orxan. Neçə sinifdə oxuyursan? Kameraya bax. Hə? 10-cu sinifdə? Həqiqət deyirsən? Yaşıdıq ki belə. Həqiqət 10-da oxuyursan? Maşallah, maşallah. Heç verməzdin. Yəni bir demək olar yaşıdıq. Biraz da sağ. Hə, şə. Qoyduq. Yaxşı. Bir kömək elədir, dünlə eləyin. Necə qoyursun? Qardaş, bu belə qoyub. Dəyişə bilirsən maşının, tutaq ki, əyləc qəliblərin falan. Kalotkanı. Dəyişə bilirsən, hə? Maşallah. Hə, bunu bağlayırıq, ha. Verin bağlayın. Verin, mən tutum burada. Ha, sən bağlayırıq. Baxın, hörmətli tamaşaçılar, əgər siz də ustasınızsa, bacarırsınızsa hər hansı bir iş, avtonomiya məntəqəsi və digər məşğuliyyətlə məşğulsunuzsa, məşğulluq mərkəzlərinə müraciət edin, sizə də bu formada dəstək olunsun. Bağladın? Bağladım. Bağladın. İndi nə indirik? Aşağıdan nə indirik? Aşağı. Bunun amortisatorunu dəyişdin də sən? Dəyişdim. Qaldır. Qaldır. İcarədir də bu yer. Ha, bunu bağlamaq bura. Yox, birinci bunu osturmaq lazımdır. Sonra bağlamaq lazımdır. Bunun botlarını gəl, ver Orxan. Orxan hər şeyi bilir. Buyursa. Ya mən gedirəm. Sən Orxan kimi köməkçin var. Sənə köməkçi lazımdır. Orxan buyur, əlcəkləri verəm sənə. Hədiyyə. Əlcəklə işlə, əlin əzilər. Oldu. Sağ olun usta. Mən də öz işimə davam edirəm. Mən kimi mikrofondur. Çox sağ. İş həmişə var, davam edir. Keçirik növbəti işlərə. I made you look. You were slave to a page in my rhyme book. Bura Kəpəz Məşğulluq Mərkəzi tərəfindən aktivlərin verildiyi növbəti məkandır, gözəllik salonu. Salam xanım. Aleyküm salam. Adınız? Jailə Məmmədova, Jailə Səyfət qızı. Siz salonun sahibisiniz. Bəli. Müraciət elədiniz. Sizi hansı aktivlərlə təmin etdilər? Mənə verdikləri avadanlıqlardır. Yəni manikür stoludur, oturacağıdır, lampasıdır, stiliz aparatıdır. Kondisionerdir, hal-hazırda kvadrata uyğun gəlməyim üçün dəyişmişəm və moykasıdır. Moyka da veriblər. Ha, moyka veriblər. İyi, aristolun. İstilik sistemi. Ha, bu, və siz neçə ildir fəaliyyətdəsiniz? Neçə ildir bu dəstək ediblərsiniz? Bir ildən çoxdur. Ne, işləmək olur? Şükür, yaxşıdır işləmək. Sağ olun, təşəkkürlər. Çox sağ olun. İşinizdən qalmayın, davam edin. Çox sağ olun. Belə, hörmətli tamaşaçılar, buradan ayrılıq və keçirik Gəncədəki növbəti aktivlərin verildiyi özünə məşğulluq yerlərinə. Deyirlər, istedad Allah vergisidir. Bu istedadı ortaya çıxarmaq üçünsə çox zaman maddi dəstək lazım olur. Dövlətdən dəstək alan daha bir işgüzar xanım.
Gəncə şəhər Nizami Məşğulluq Mərkəzi tərəfindən aktivlərlə təmin olunmuş yerdir, dərzi sexidir. Salam əleyküm, yorulmasınız xanımlar. Sağ olun. Necəsiz? Çox sağ olun, yaxşıyam. Adınız nədir? Adım Qədim Əliyeva Gülnara Məhməd Cəfər qızı. Neçə ildir dərziliyinə məşğulsunuz? 24 ildir dərziliyinə məşğulam. Maşallah, maşallah. Bəli, maşallah gününüz olsun. Siz məşğul olduğunuz fəaliyyətinə və müraciət elədiyiniz məşğulluq mərkəzinə sizi hansı alətlərlə təmin etdilər? Tikiş maşınları ilə, ütü ilə, masa ilə, biçmə masası ilə. İşinizi rahatlaşdırdı daha da. İşimiz bəli, yüngülləşib, çox yüngülləşib. Evdə balaca bir yerdə işləyirdik. İndi hal-hazırda gözümüz maşallah böyük. Hə. Geniş, işıqlı. Maşınlarımız əla, tikir, qəşəng qızlar. Yorulmayasınız. Siz neçə ildir dərzisiniz? Mən 10 ildir. 10 ildir. Nə tikirsiniz hazırda? Yataq dəstidir. Bunlar da hazırlayırsınız da, yoxsa ətraf hazırdır, buraların tikisi də yanar, kənarların tikisi. Başdan ayağa bəli, parçanı alırıq və istənilən formada tikirsiniz. İstənilən formada, istənilən. Siz nə edirsiniz burada, nə tikirsiniz, yoxsa hazır köynəyidir? Bəli, hazır köynəyidir, bunu gətirmişlər, necə deyim, təmir eləyirik. Biraz böyrlərindən, yanlarından elə bil ki, yığırsınız, yığırsınız, hə, anladım. Salam. Necəsiniz? Siz nə tikirsiniz? Xanım şalvarıdır, ətəklərini kəsirsiniz. Hə, yorulmayasınız. Burada deyəsən başqa bu o bir bölüm də var. Bəli, bəli. Bu masaları falan hamısını alıblar. Bəli, yəni, bəli, bəli. Hamısı məşğulluqdan verilibdi. Biz də belə necə deyək, öz gücümüzə də çalışmışıq ki, əladır, dizaynı falan əladır. Müştərilərin zövqünə oxşayaq, istəyirik ki, gələn burdan narazı getməsin. Bu paltarları hamısı siz tikmisiniz də? Bəli. Əla. Bunu da, gəlinliyi də, hə? Gəlinliyi. Əl işidir. Hamısı əl işidir, hamısı kəsməkdir. Bahalı, yəni krujvadan, güpürdən tikilibdir. Yəni ondan başqa bizim başqa əl işlərimiz də var. Bunları göstərə bilərəm. Yəni bu Azərbaycanda bunu müasir keçə deyirlər adına. Yundur. Bu xam mal şəklində, yun şəklində. Adi yun olur. Adi yun, bəli. Yundan döymə üsulu ilə. Necə aparat var onun, yoxsa? Əl üz, əl. Əl. Bəli. Bunu siz eləyə bilirsiniz yalnız Azərbaycanda. Mən eləyirəm. Belə Azərbaycanda pis çıxardı. Var bizdə də var xanımlar. İntihası ki çox azdır. Barmaq sayı ilə də. Və onlardan biri sizsiz. Onlardan da biri mənəm. Halal olsun. Bəli, bunu xammal yundan döymə üsulu ilə xanım gəldir. Xammal yundan döymə üsulu ilə bəli. Cırıl möhkəmliyi yaxşıdır. Möhkəmliyinə söz ola bilməz. Heç nə olmur. Yəni ki, çox yumuşaq, çox yüngül. Ondan başqa o həmin materialda. Belə akıllarda xanım. Gətirin, mən atım istəyirsiniz. Bu gözəlliyini itirdisiniz bu. Bir qonaqlığın, bir necə deyim, qızlarımızın nişanda çiynlərinə salırıq. Baxın, belə zövqlü xanımlar müraciət eləyirlər. Donların üzərinə aksesuarlar eləyirik. Anladım, anladım. Buyurun. Belə şeylər. Bəli, qoyun göstərim. Gəncəlilər, siz də xanımlar, müraciət edə bilərsiniz xanıma. Belə, sağ olun, təşəkkürlər, işiniz həmişə olsun. Gəncə Nizami Rayon Məşğulluq Mərkəzinə təşəkkür edirik, sizə dəstək olublar. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə təşəkkür edirik ki, bizə dəstək olublar, birliklə bu işi göstəririk. Siz də müraciət edə bilərsiniz, yaşadığınız rayon üzrə Məşğulluq Mərkəzinə müraciət edin, iş həmişə var deyin. Sağ olun, salamat qalın, növbəti həftə yenidən görüşərik. Bu gün özünə məşğulluq barədə güman edirəm lazımı qədər məlumat ala bildiniz. Aranızda öz biznesimi quracam deyib. Cəsarətini toplayan da olacaq əlbət. Bu verilişdən sonra yəqin ki, özünə məşğulluq mərkəzlərinin özünə məşğulluq proqramına ümid qapısı kimi baxıb bu qapını döyənlər də az olmayacaq. Nə deyim, işiniz həmişə olsun.
Getdi. 1, 2, 3. İş həmişə var. Gəncədə sizin üçün işləyəcəm harda? Azər Alüminiumda. Sən demə alüminium. Baxın, gil torpaqdan alınmış. Baxın, bu torpaqdan alınır. Nə qədər istiliyi var orada? 959. Ha, ehtiyat ol, düşən üstünə onu. Qəpik qəpiyə yapışır burada. 20 qəpik 20 qəpiyə yapışdı. Kameramız sıradan çıxdı. İndi birazdan özümüz də sıradan çıxa bilərik, ona görə uzaqlaşaq. Ehtiyatlı olmaq lazımdır. Bildirirlər ki, ağzı soyuqdur, patlayış ola bilər. Bir yerdə alüminium əlavə eləyirik. Ay Allah, istiyə bax. Ay, yavaş yavaş da gedir özü. Bayaq gördüyünüz gil torpaqdan lis alüminium alındı. Bunu Gəncə alüminium zavodda elədi. Bu maskalardan yoxunda artıq 10 dənə verəsən.